أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Sənin Rəbbin mələklərə, mən yeryüzündə bir canişin bərqərar edəcəyəm dedikdə, onlar, biz səni həmd-i səna ilə təriflədiyimiz və səni müqəddəs tutduğumuz halda, sən orada fəsad törədib qan salacaq bir kəsmi yerləşdirəcəksən, söylədilər. O dedi, Şübhəsiz ki, mən sizin bilmədiklərinizi bilirəm. Həqiqətən Allah yanında İsa'nın məsəli, Adəmin məsəli kimidir. Allah onu torpaqdan yaratdı, sonra isə ona ol dedi, o da oldu. Ey insanlar! Sizi tək bir candan xəlq edən, onun özündən zövcəsini yaradan və onlardan da bir çox kişi və qadın törədib yeryüzünə yayan Rəbbinizdən qorxun. Adı ilə bir-birinizdən cürbəcür şeylər istədiyiniz Allahdan və qohumluq əlaqələrini kəsməkdən çəkinin. Həqiqətən Allah sizə nəzarət edir. Əgər bir qadın öz ərinin kobud rəftarından yaxud ondan üz döndərməsindən qorxarsa, ər arvadın öz aralarında barışığa gəlməsi onlara günah sayılmaz. Axı barışmaq daha xeyirlidir. Doğrusu, nəfslər xəsislik etməyə hazırdır. Əgər qadınlarla yaxşı davranıb Allahdan qorxsanız, bilin ki, Allah nə etdiklərinizdən xəbərdardır. Sizi palçıqdan yaradan, sonra da əcəlinizi təyin edən odur. Onun yanında qiyamət günü üçündə bəlli bir əcəl vardır. Bunu bildikdən sonra siz yenə də şübhə edirsiniz. Sizi tək bir candan yaradan odur. Sizin üçün qərar tutacağınız və əmanət saxlanılan yer vardır. Artıq biz ayələri anlayan bir qövmə izah etdik. Allah dedi, Mən sənə əmr etdikdə, Sənə səcdə etməyə nə mane oldu? İblis dedi, Mən ondan daha üstünəm. Çünki sən məni oddan, onu isə palçıqdan yaratmışsan. Sizi tək bir candan xəlq eləyən, ünsiyyət bağlayıb rahatlıq tapsın deyə ondan onun zövcəsini yaradan odur. Adəm övladı zövcəsini ağuşuna aldıqda o, Yüngül bir yüklə yükləndi, hamilə qaldı və bir müddət onu bətnində gəzdirdi. Zövcəsi ağırlaşdığı zaman hər ikisi özlərinin Rəbbi olan Allaha, əgər bizə sağlam bir övlad versən, əlbəttə şükür edənlərdən olarıq deyə dua etdilər. Şübhəsiz ki, Allah yanında canlıların ən pisi, haqqı anlamayan karlar və lallardır. Şübhəsiz ki, Allah yanında canlıların ən pisi kafir olanlardır. Onlar iman gətirməzlər. Hamınızın dönüşü onadır. Bu, Allahın haqq olan vədidir. O, məxluğu ilk dəfə yaradır, sonra onu qiyamət günü yenidən dirildir ki, salih əməllər edənləri ədalətlə mükafatlandırsın.
Kafirlərə gəlincə, küfr etdiklərinə görə onlar üçün qaynar içki və ağrılı-acılı bir əzab hazırlanmışdır. Bu qövmünə də qardaşları Salihi göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa ibadətə layiq olan məbudunuz yoxdur. O sizi torpaqdan yaratdı və sizi orada sakin etdi. Elə isə ondan bağışlanma diliyin, sonra da ona tövbə edin. Şübhəsiz ki, Rəbbim yaxındır, çağırışa cavab verəndir. Biz insanı başqa şəkilə düşmüş qara palçıqdan, toxunduqda saxsı kimi səs çıxaran quru gildən yaratdıq. Bir zaman Rəbbim mələklərə dedi, mən başqa şəkilə düşmüş qara palçıqdan, toxunduqda saxsı kimi səs çıxaran quru gildən insan yaradacağam. İblis dedi, sənin başqa şəkilə düşmüş qara palçıqdan, toxunduqda saxsı kimi səs çıxaran quru gildən yaratdığın insana səcdə etmək mənə yaraşmaz. Allah insanı nütfədən yaratdı. O isə açıq-aşkar mübahisəçiyə çevrildi. Allah sizin üçün özünüzdən zövcələr yaratdı. Zövcələrinizdən də sizin üçün övladlar və nəvələr yaratdı və sizə pak ruzilər verdi. İndi onlar batilə inanıb Allahın nemətini inkar mı edirlər? Bir zaman mələklərə Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. O dedi, mən sənin palçıqdan yaratdığına mı səcdə edəcəyəm? Onunla söhbət edən yoldaşı isə dedi, səni torpaqdan, sonra nütfədən yaratmış, daha sonra səni kişi qiyafəsinə salmış Rəbbinə küfür mü edirsən? Ey insanlar! Yenidən diriləcəyinizə şübhə edirsinizsə, bilin ki, həqiqətən də biz sizi torpaqdan, sonra nütfədən, sonra laxtalanmış qandan, daha sonra tam bir şəkilə salınmış və ya salınmamış bir parça ətdən yaratdıq ki, qüdrətimizi sizə bəyan edək. Bətinlərdə istədiyimizi müəyyən bir vaxt ərzində saxlayırıq. Sonra sizi oradan uşaq kimi çıxardırıq ki, yetkinlik çağına yetişəsiniz. Sizdən kimisi yetkinlik yaşına çatmamış vəfat edir. Kimisi də ömrünün ən rəzalətli dövrünə çatdırılır ki, vaxtı ilə bildiyi şeyləri unutsun. Sən yeryüzünü cansız görürsən. Biz ona yağmur endirdiyimiz zaman o hərəkətə gəlib qabarır və cürbəcür gözəl bitkilər bitirir. Həqiqətən biz insanı palçıq cövhərindən yaratdıq. Sonra nütfə halında möhkəm yerdə yerləşdirdik. Allahın sizi torpaqdan xəlq etməsi onun dəlillərindəndir. Sonra da siz bir insan kimi yer üzünə yayıldınız. Ünsiyyətdə rahatlıq tapasınız deyə sizin üçün özünüzdən zövcələr yaratması, aranıza məhəbbət və mərhəmət salması da onun dəlillərindəndir. Həqiqətən bunda düşünənlər üçün ibrətamiz dəlillər vardır. Göylərin və yerin yaradılışı, dillərinizin və rənglərinizin müxtəlifliyi də onun dəlillərindəndir. Həqiqətən bunda bilənlər üçün ibrətamiz dəlillər vardır. Hansı ki, yaratdığı hər şeyi gözəl biçimdə yaratmış, insanı ilk olaraq palçıqdan xəlq etmiş. Allah sizi torpaqdan, sonra nütfədən yaratmış, sonra da sizi cütləşdirmişdir. Onun xəbəri olmadan heç bir dişi nə hamilə olar,
nə də daşıdığını yerə qoya bilər. Uzun ömürlünün uzun ömür sürməsi də, onun ömrünün qısaldılması da ancaq yazıda yazılmışdır. Həqiqətən bu, Allah üçün çox asandır. İnsanlar, heyvanlar və malqara arasında da bu cür müxtəlif rəngli olanları vardır. Allahdan öz qulları arasında ancaq alimlər qorxarlar. Həqiqətən Allah qüdrətlidir, bağışlayandır. Əgər istəsəydik, onları yerlərindəcə elə eybəcər hala salardıq ki, nə irəli gedə, nə də geri qayıda bilərdilər. Məyər insan onu nütfədən yaratdığımızı görmür. Budur, o indi açıq-aşkar mübahisə edir. Kafirlərdən soruş ki, onları yaratmaq çətindir, yoxsa bizim başqa yaratdıqlarımızı? Biz ki, onları yapışqan kimi palçıqdan yaratdıq. Bir zaman sənin Rəbbin mələklərə belə demişdi, mən palçıqdan bir insan yaradacağam. İblis dedi, mən ondan daha xeyirliyəm, çünki sən məni oddan, onu isə palçıqdan yaratdın. Allah sizi tək bir nəfərdən yaratdı. Sonra onun özündən zövcəsini yaratdı. O sizdən ötürü 8 cüt heyvan endirdi. O sizi analarınızın bətinlərində 3 zülmət içərisində yaranış ardından yaranışa salaraq yaradır. Bu sizin Rəbbiniz olan Allahdır. Mülk ona məxsusdur. Ondan başqa heç bir məbud yoxdur. Siz necə də haqdan döndərilirsiniz? Həqiqətən göylərin və yerin yaradılması insanların yaradılmasından daha böyük şeydir. Lakin insanların çoxu bunu bilmir. Sizi torpaqdan, sonra nütfədən, sonra laxtalanmış qandan yaradan, sonra sizi böyüyüb yetkinlik yaşına çatasınız, daha sonra da qocalasınız deyə uşaq olaraq ana bətnindən çıxardan odur. Hərçəndir ki, içərinizdə qocalmamışdan əvvəl öldürülənlər də var. Bu ona görədir ki, müəyyən olunmuş vaxta yetişəsiniz və bəlkə düşünüb daşınasınız. Allah göyləri və yeri yaradandır. O sizin üçün özünüzdən zövcələr, heyvanlardan da cütlər yaratdı. O sizi bu yolla çoxaldır. Onun heç bir bənzəri yoxdur. O eşidəndir, görəndir. Ey insanlar! Biz sizi kişi və qadından yaratdıq. Sonra bir-birinizi tanıyasınız deyə sizi xalqlara və qəbilələrə ayırdıq. Şübhəsiz ki, Allah yanında ən hörmətli olanınız, ondan ən çox qorxanınızdır. Həqiqətən, Allah biləndir, xəbərdardır. Onlar, kiçik günahlar istisna olmaqla, böyük günahlardan və iyrənc əməllərdən çəkinirlər. Həqiqətən, sənin Rəbbin geniş məğfirət sahibidir. O sizi torpaqdan yaradanda da, siz analarınızın bətnində rüşeyim halında olanda da sizi yaxşı tanıyırdı. Özünüzü təmizə çıxartmayın. Çünki o, kimin Allahdan qorxduğunu yaxşı bilir. Axıdılan bir nütfədən. O, insanı saxsı kimi quru gildən yaratdı. Ey cin və insan tayfası! Əgər göylərin və yerin hüdudlarını yarıb keçə bilərsinizsə, keçin. Siz ancaq qüdrət və qüvvətlə keçə bilərsiniz. Həqiqətən insan kəm hövsələ yaradılmışdır. Axı o, sizi mərhələlərlə yaratdı.
Allah sizi torpaqdan bir bitki kimi bitirmişdir. Məyər o, kişi toxumundan axıdılan bir damla nütfə deyildimi? İnsanı qarışdırılmış nütfədən yaradaraq onu sınaqdan keçirmək məqsədi ilə eşidən və görən etdik. Biz sizi cüt yarattıq. Allah onu nütfədən yarattı və müəyyən şəkildə formalaşdırdı. O, axıdılan nütfədən yaradılmışdır. Ona günahları və Allahdan qorxmağı təlqin edənə, and olsun kişini və qadını yaradana, insanı ən gözəl surətdə yaratdıq. O, insanı qan laxtasından yaratdı.